Rusiya prezidenti Vladimir Putin Rusiyaya və özünə qarşı tətbiq edilən, o cümlədən Rusiyalı belə deyək, elit təbəqə nümayəndələrinə qarşı da ayrılıqla tətbiq edilən sanksiyalara bir növ zarafatla reaksiya verir. Sanki bizim vecimizə deyilmiş kimi bir göstəri nümayiş elətdirir Valdayda. Bəs Rusiya prezidenti Vladimir Putin anti-Rusiya sanksiyaları ilə bağlı qeyd elədiyim kimi bir zarafat oxudu. Putin bu zarafatı elə Valdai Beynəlxalq Diskusiya Klubunda çıxışı zamanı elədi. Dövlət başçısının sözlərinə görə bunu ona bir Alman dostu deyibmiş. Deyir, oğul atasından soruşur ki, ata, niyə belə soyuqdur? O deyir, Rusiya Ukraynaya hücum elədiyi üçün. Uşaq soruşur, bunun bizə nə dəxli var? Biz də ruslara qarşı sanksiyalar tətbiq etmişik, deyə ata cavab verir. Bu uşaq deyir, niyə? Və ata da deyir ki, onların özlərini pis hiss etmələri üçün. Uşaq isə soruşur, biz rusuq. Yəni, demək istəyir ki, biz niyə özümüzü pis hiss eləməliyik, bu belə. Və Putin Rusiyaya qarşı sanksiyaların elə ölkə iqtisadiyyatını məhv etmək məqsədi daşıdığını, lakin alınmadığını bildirir. Sözü gələn zarafatla da məhz öz yanaşmasını, öz Yəni, biz güclüyük, biz də hələ heç nə sona çatmayıb, ifadəsini və mesajını bildirmiş olur. Görüntülər var. Сын спрашивает у папы. Папа, почему так холодно? Он говорит, потому что Россия напала на Украину. Ребенок спрашивает, а мы здесь при чем? А мы ввели санкции против русских. Зачем? Чтобы им было плохо. А мы что, русские?